mali mint almıram. Sosyal yardım almıram. Hara gedirəm, deyir get harda qalırsan qal. Kimin yanına gedirəm, deyir biz sənin içinə baxmırıq. Get harda qalırsan qal. Ben gedim harda qalıb. Gedirəm orada yatıram, yolda yatıram. Uşaq, iki dənə uşağımın 11 aylık biridir, 3 yaşında biridir. Ve mən gedim harda qalım. Tərtər sakini Qurbanova Zəminə 2 az yaşlı uşaqları ilə küçədə qaldığını deyir. Dəfələrlə Tərtər rayon icra hakimiyyətinə müraciət edən xanım onun müraciətinə əhəmiyyət verilmədiyini qeyd edir. Kanalımıza müraciət edən xanımın şikayətini sizə təqdim edirik. Qurbanova Zəminə Vahid qızı, Tərtər rayonunda yaşayıram. Atamla anam bir neçə ilindən qabaq doğan boşanıblar. Boşanandan sonra elə bir şey, anam getdi ərə, atam da evləndi. Atam da evləndi, elə bir şey. Atamla anam boşanandan sonra mən qaldım aralıqda, belə getdim. Analıq məni döydü qobaladı, belə gəldim, atalıq məni döydü qobaladı. Qaldım aralıqda, küçələrdə. Dedim birinə gedənəm, xoşbəxt olaram. O da getdim bir narkomanın birinə. Narkomanın birinə getdim, indi iki dənə uşaqla qalmışam aralıqda, ortalıqda. Saxlayanım yoxdur, evə məni qoymurlar, küçələrdə qalıram. Nə sosial yardım alıram, nə çörək pulu alıram, heç nə. Heç nə mavi vermir. Deyir, apar, harada saxlayırsan, uşaqları saxla. İcra hakimiyyətinə getdim, heç nə mənim işimə baxmır. Deyir, get, harada qalırsan, qal. Deyir, mənə qalmağa yer ver, yaşamağa yer ver. Deyir, hara gelirsən, ya əlin hara qəlbi, ora qoy, bir sayı verəmiyik, verir atama. Ora məni qoymur. Deyir, gəlmə mənim evimə. Get, harada qalırsan, qal. Yoldaşım deyir, uşağı apar, harada saxlayırsan, saxla. Gətmə mənim yanıma. Və mən gedim, harada qalım, mənim qalmağa yerim yoxdur. Sizdən kömək istəyirəm, sizdən xahiş edirəm, makin. Aliment almıram, sosial yardım almıram. Hara gedirəm, deyir, get harada qalırsan qal. Kimin yanına gedirəm, deyir, biz sənin içinə baxmırıq, get harada qalırsan qal. Ben gedim harada qalıb. Gedirəm orada yatıram, yolda yatıram. Uşaq, iki dənə uşağımın 11 aylıq biridir, 3 yaşında biridir. Ben gedim harada qalım. Sizdən artdırıcı xahiş edirəm, makin, kömək darıq edirəm.